Bugün kursumuzda yoxlama keçiririk. Səliqəni yoxlayırıq. Görək otaqların və kursumuzun səliqəsi necədir, təmiz saxlanılırmı yoxlayacağıq və sizə göstərəcəyik. Birinci başlayırıq qeydiyyat hissəsindən. Görək buranın səliqəsinə diqqət varmı? Ümumi görünüş pis deyil. Sadəcə bu çantanın yeri yəqin ki bura deyil. Onu götür. Səliqəlidir. Yaxşı baxıblar. Səsə bizdə. Xəlid bəy necəsən? Sağ ol. Otağın səliqəsi səndən sorumludur. Bu uşaq oyuncaqları burada olması daha yaxşı olar. Güzəldir. Robotik dərslərimiz üçün avadanlıqlarımız var, hazırdır. Burada da dərslərimiz var. Yaxşı səliqəli. Yaxşıdır, burada təmizlənib, toz yoxdur, təmizdir. Elektron və təmiz də burada yerində. Bura müəllimlər otağıdır. Görün müəllimlər artıqsa götürüb açsınlar. Hə? Onu göstərin o şeyə, işçilərə. Görün hansı lazımdır, hansı lazım deyil, açsınlar. Bunlar köhnədən qalan oktyabr, noyabr. Bunlar artıq. Bunlar həmçinin təmizdir. Toz deyil, amma artıq kitablar var, burada dəftərlər var. Bunları da götürün. Bunlar kimindir? Bunları götürün bunları. Hamısına bir dənə bir şey qoyun bura. Bir şey qoyun. Onları qoyun, bunlar burada olmasın. Burada çap otağımızdır. Çap otağını yoxlayaq. Aparatlarımızın durumu yaxşıdır. Bəzi saçmalıqlar var. Bunlar burada olmamalıdır. Bunlar hepsandır. Bunları qeydilək. Çəkdik otaqlara. Bura bizim ümumi seminar, eyni zamanda əlavə dərslər və proyektdə müəllif olduqda lazım olduqda informasiya dərslərimiz, kompüter dərslərimiz burada çəkilir. Eyni zamanda robotika dərslərimiz səliqəlidir. Görüntü yaxşıdır. Bu şkaf səliqəlidir, amma haftaları yox. Səliqəli qoymaq olar. Şundan ki, qıpılsa daha yaxşı. Burada səliqəli problem var. Buralarda mütləq təmizlənsin. Yatırılmışdır. Bura bufetimizdir. Bufetimizin səliqəsi həmişə kimi yaxşıdır. Xoş olsun. Burada təmizlik yaxşıdır, əladır. Səliqə öz yerində. Salam İda müəllimə. Məktəbə qədər otağımız. Əla, səliqəli. Partalarımız yerində. Şkafımız təmiz, İda müəlliməmiz. Həmişə kimi gülər üzlü olurlar. Daha bir otağımızdayım. Bu otaqda biraz səliqəsizlik var sanki. Bu buranın deyil. Bunlar azca uşağımız qalır burada. Bunları düzəltmək lazımdır. Belə digərləri yaxşıdır. Daha bir dərs otağımızdayıq. Dərs otağımızın səliqəsini yoxlayırıq. Dərslər başlamamış təbii ki, bunlar təmizlənir şagirdlər üçün. Yaxşıdır, səliqəli forma ilə uşaqların dərsə başlamasına qədər təmizlənir ki, şagirdlər gəldikdə təmiz otaqda otursunlar. Əslində, bəzi təmizliklər elə şagirdlərdən də qaynaqlanır. Məsələn, biz bunları hər il dəyişirik, rəngləyirik. Amma şagirdlər yazırlar, görürsünüz, bərbad vəziyyətdə salırlar. Əsas xahişimiz də şagirdlərdən belə səliqəli formada olan otağımızı, partalarımızı səliqəli də saxlasınlar.